Salam dostlar, necəsiz? Bugün əslində istəyirdim vlog çəkməyəm, amma dayanamadım, yenə açdım kameranı. O gün aldığım karabqadar çöp paket bulluğu zarif açıb, istəyirəm böyünə qısır eləyəm. Bu qədərini istəyəcəm. Həm istədən da şişir, həm də ki bilmirəm uşaq evdəkilər yiyəcək ya yox, ona görə risk edib çox haddindən artıq pişirmək istəmirəm. Aksim yumadım mən bunu, yadımdan çıxdı. Yəni bunun suyunu dəyişim, sonra təzədən bir də qaynar su töküm. Yudum, dəyişdim suyunu, necədər də yudum, indi təzdən istədirəm. Gözləyəcəm belə qalsın, şişsin. Əgər proba eləyəcəm tam çiğ kimi olsa, biraz da qaynadıb pişirəcəm. Soğanımı qoydum qızarsın, amma duru yarım yox, silivrişini yağıb elədim. Bilmiyorum, deyəsən bu soğuk yeyildiyinə görə bunu duru yağına əsində edirlər. Mən hamar kərə yağına elədim, silib üçün. Bunu da qoymuşam burada salsın. Bunu suyunu çəkib şişibdir. Gözüm tam belə çəksin, dəndən olsun. Onda baxacam, çox çiğ olsa biraz da çeyilir. Soğanım qızardı, qəşək. Tamatımı vuracam. Buna da ehtiyac olmalıdır heç nə, çünki qəşəkcənə istandı, pişmişim bir şey oldu. Biraz qırmızı pul biber atıram, amma çox artmıram, çünki uşaqlar bekləyəcək. Hələ bunun içində suyu da qalıb, onun suyunu eləyəcəm, tökülməsin. Soysun bu burada, ondan sonra əlavə şeylərim buradır. O bulqurum orada soyana kimi, bir də onu deyim, bir nəfərdə yazmışdı bulquru necə pişirirsən, ona da cavab. Bunu həmişə beləsin eləmirəm, əslində plov kimi soğan qızardırsan, bibar, pomidor vurub, ondan sonra bulqurunu töküb, suyunu töküb, elə plov kimi eləyirəm. Amma mənə elə gəlir ki, bu ondan da ləzzətli olur, çünki soğan suda pişmir. Soğanı tam qızardırsan, sizə tökürsən, soğan qızarmışı, tamatı soğan qızarmışı, əgər sevirsinizsə yeməlisində mənə elə gəlir ki, bu variantda eləyib, hələ isti yemək olaraq da yiyə bilərsiniz. Çünki bunu soyduq, sonra təzə soğan vuracaq, sveril. Ondan sonra biraz da istəyirəm,
Pickens kapusta. Kitayski çələm. Pickenski çələm istəyirəm qatan. Ondan da vuracam. Biraz da təzə soğan. Əslində nar şərab da vururlar. Biz nar şərab elə sevilmədiyini işləmədiyi üzrə evdə yoxdur. Ondan vurmayacağım. İstəyəndə eləncəsində belə bir şey də eləmək olar. Məncə bunu tək soğan qızardıb, belə qatıb yemək kimi də istifadə eləmək olar. Belə bu qaydada pişirəm. Başqa əlavə də bulquru heç cürə yəni, pişirmək növlərini yəni, bilsəm də yəni, bizi çəkən reseplər deyil. Bir plovudur, bir də budur biraz bizə yaxındad. Onun cürə bu ikisini hazırlayıram. Belə. Təzə soğanlarımı bir də kələmlərimi doğrayım. Bir də istəyirəm biraz petruşka qatam, amma onu da yenə bir balaca qatıb prob eləyəcəm. Onun üçün ki, petruşka biraz çox xoşlanmayan göydür. Ona görə onu biraz qoyacam qırağa, sonra xoşumuza gəlsə əlavə qatacam. Amma da doğradım, prob elədim, qəşi oldu petruşka ilə, hepsi olmadı. Amma acı olmasın dedim, dozasını qaçırmışam, çox acı olubdur. Buna da qartım bunun içinə. Başqa bir qaba boşaldacam. Üçsü, bu qədər. Qısırımız hazır. Yadımdan çıxmışdı, demək onu da indi sıxdım üstünə. Bir də limon suyu belə. Siz də sıxın limonu. Limonda bir başqa cürə ləzzətli dad verir. Axşam oldu. Mən hələ kamerayı indi alıram əlmə. Çünki özümü yaxşı hiss eləmirdim. Özümü narahat hiss eləyirdim gün ortada. Biraz yatmışam, indi ayıldım. Yenə də hələ də özümü yaxşı hiss eləmirəm. Bu kameranı açıb, sağollaşıb, bağlamaq istəyirəm videonu. Çünki bundan da sonra bir şey çəkəcəyim, fikirləşmirəm. Sağ olun, çünki bu qədər. Videonun arxasına Aysel böyün səhər-səhər özünə. Nəsə, mənə dönü YouTube kanalıma mahnı uydurmuşdu. Onu qoşaram. İkisi yok için kadar olsun. Sağ olun. Sen görüşürük. İnşallah beğenersiniz. Abone de olarsınız. Sağ olun. Мамочка в тренде, мамочка топ. Я видела я танц, танц в ТикТок. Она любит лайки, лайки, лайки. Где же ее подписчики?